Salam əziz dostlar. 10 günlük yumuşka bağları var. Yumuşkalara verdik. Dava eləməyin. Kundu. Böyle de yediler ben. Havada gereken maşallah. Bunlar az değiller ha. Bunların güneyleri var. Kabalar da oldu. Yoksa soğanı var böyle deli kimi yiyirlər. Maşallah. Hoşum. Bunlara akşamlar ayran düzəldi verirəm ki, yaxşı həzmə getsin, mədələri boşalsın. Gündüzlər də intravit verirəm. Apivus vitamin kompleksi. Gündə bir dəfə soğan verirəm. Hələlik bir dəfə verirəm. Hoşum var belə, maşallah. %35 dənədir, yoxsa 130 dənədir. Yaxşı təklif olsa, qəşəng yumuşqalardır, ətlik. Anaları bir qaltıdır, Fransadır. Ataları da Amerikan bronz. Xoruzları Amerikan bronzdur. Yaxşı təklif olsa, əlhamdülillah verərəm. Bir yerdən. Yoxsa atıram damazlığa bunları. İnşallah özüm üçün saxlayıram. Kim istəyir təklif eləsin. Sağlam yumuşqalardır maşallah. Profesional qulluq gedir bunlara. Nutrimax verirəm. Baxın. Bir nömrəsin şəkərliyini. Gürcüstan'da Nutrimax'ın Mix diyor. Mix Bakılı Sumqayıtlı. Max ise Gürcüstan'da bak. Yazılıb üstüne Gürcüstan Nutrimax. Yani böyle yerli məhsul değil. Yerli məhsul da pis değil. Bunu prosta mən Gürcüstan verirəm də. Böyle. 15 günde kadar bir nömrə versən, 15 gündən sonra keçsən bir ilə 2 qaçışdırı versin. Bir ayına qədər. Bir ayından sonra keçsən, düz 3 ayına qədər 3 nömrə versin. 15 gündə lasot da verəcək. Yəni kimsə götürərsə bunların hamısını kontrol edəcək ki, 15-ci gündə bir dənə lasotda %10 alır. Bir ayında 2-ci lasotdasın, 45 gündə 3-cü lasotdasın. 2-ci ayında qurt dərmanı, 3-cü ayında da çiçəklə uçmasını vurduracaq. Yəni nəzarətdə saxlayacaq inşallah. Kontrol edəcək ki, müştəri bunları eləsin. Suqamız boşalıb biri. Gəl bura çiçəyim, gəl bura. Gözəllərim mənim, balalarım mənim. Burada ayrandır, qoy içsinlər. Birində az qalıb. Orada da vitamindir. Bunu da götürək. Qoy vitamin içsinlər. Qaynanmış su verirəm. 45 gün bütün damazlıqlara qaynanmış su verirəm. Şaşağı. Bütün damazlıq heyvanlarıma 45 gün yəni toyuq düzəsinə, hinduşka düzəsinə sırf dimdiyili heyvanlardan gedir. Su heyvanlarına yox. Onlara 45 gün mən qaynanmış su verirəm. Hər gün qaynadıram. Balonlarda vitamin düzəldirib verirəm. 45 gündən sonra, 3-cü lasotdadan sonra keçirəm adi suya. Bu belə. Biri-birindən fərqlənmir, maşallah. Yiyir, mədəsini var, qalıb boğazında bana udquna bilmir. Az yidən hə, maşallah, maşallah. Ünvanımız Bakı. Kim istəsə rayonlardan maşın göndərsin özü. Upakovka eləyim göndərim Allah'ın izniyle. Qəşəng yumurta böyük yeşil karobkalarına yığım.
3 tane korobkaya yığım göndərim. 45. Altına da saman vurum. Yarım kilo, 1 kilo soğan doğrayım töküm içine. Yolda yeyə getsinlər özləri üçün. Soğan həm suludur, susuzluğun yatırdırır, həm də vitamindir. Yəni yem normasın az gəlməsin də yolu. Hoşuma belə. Başa salım yolda şoförə ki, nətər hansı qaydada aparsın, ünvana çatdırsın ki, işte bu alınan müştəri də ondan sonra əziyyət çəkməsin, soyuğa düşməsin. Bax belə. Sırf salonda göndərəcəm, kim istəsə. Bagajda yox. Amma maşın göndərsin özü. Yığacağım təmiz korobkalarda, maşın da narahat olmayın. 2 ay birdən maşın batar, nə silinyə batar, elə şey, təmiz korobkalardır. Lazım olsa altından təmiz klok sərəcəm. Korobkanın altından, silinyanın üstündən, narahat olmayın. Bizim dağcı heyvanlarımızın ayağı dağcı tərtəmizdir, nəziz görmüşsün ki, atları təmizdir. Gündə bir dəfə bunlar təmizlənir hamısı. Ha belə. Üçüncülük görə yiyirlər. Maşallah az qalıb, yiyirlər. Qırğındır. Hər gün bu vaxtı soğanı verirəm. Yarım saat qalmış soğanın vaxtına yiyəcəkləri başlayır. Belə bilirlər. Yəni birazdan sonra biraz böyük doğrayacağım soğanı. Yavaş-yavaş böyüdəcəm ki, xırda olmasın. Həm mənə əziyyət olmasın doğramaq. Xırda doğramaq. Həm də ki, bir dəfəyə 4-5 dənəsini yiyəcək. 4-5 dənə soğan yiyəcək da mədəsi dolacaq inşallah. Baxın belə. Bala baxdığım üçün özüm zilonkalamışam ki, göbəklərin soyuq olmasın, infeksiya düşməsin, mikrop olmasın. Ona görə baxmayın ki, zilyonkalıdır həm nədir. Özüm bir günlüklərində hamısını zilyonkalamışam. Bax belə. Maşallah, barakallah, maşallah, barakallah. Baxanlardan xahiş edirəm, maşallah desin. Xahiş edirəm. Maksim. Maksim. Ey Maksim. Gaz. Gel. Gel kuzuma. Gel yanıma. Gel. Gel dene. Yehtini az qalabalar öldürmüşdülər. Bunu gözün dimdikləmişdilər, zədələmişdilər ikisini də. Götdüm, attım yerə. 8 gündür burada gəzir özü üçün. Suyun yemin qoymuşam ora. Qazı da yandırmışam. Qoy özü üçün şənlənsin. Bunu da hündüşqalanlara hədiyyə verəcəm, pay verəcəm. Amma söz verəcək ki, bunu kəsib yeməyəcək. Çünki bu insanlara üzeri sevgi oyanıb bunda. Yəni bu belə. Bu bir dənə düşür dalımcan, bütün günü mənimlə bir yerdədir. İçəri girən kimi bura işçi otağıdır. Girən kimi başlayır şeydir. Başlayır mənimlə qaçmağa üstümə. Gəl yanıma. Gələcək. Ona görə də bunu kəsib yemək olmaz. Hansı heyvanlara ki, insanlar özlərini sevdirir və heyvan insanı sevir, o heyvanı kəsmək olmaz. Olar yəni belə də yəni prosta artıq bu jalka da. Maşallah. Yediniz, götürüm qabları. Maşallah. Yeyin. Bu da qutardı. Yeyin axıra qədər, yeyin, tələsməyin. Boşum üstü çox yormayacağım. Maşallah, barakallah. Allah bərəkət versin. Hündüşqalara. Amin.